Neynəmək istəyirsən? Uşağın atasının kim olduğunu hamıya demək istəyirəm. Sən qərarındır. Nə deyə bilərəm ki? Məsələn, yanımda ola bilərsən. Uşağımın atası sənsən axı. Nə? Təklifini qəbul edirəm, Ceyhun. Yəni, əgər hər də keçərlidirsə, səndən yalandan sevgili olmağa razıyam. Oyar. Mən, mən. Zəhrimə. Çakal, mən sənə sözümü dedim. Bax, yenə deyirəm, elə eləmək günə ki, gələn səni heç nə satmayım. Nüsrəti bilmirəm, mənə bir çay ver. Demək istəyirəm ki, biz Muradla nişanlıyıq. Bir-birimizi çox sevirik. Bizi heç kim və heç kim ayıra bilməz. Şakiran zandaz yoxdur. Hansı sevgidən danışırsan sən? Güya bilmirəm, Murad səndən məcbur nişanlanıb. Nömrəvizi kaşlıqdan tapdım, buna görə zəng eləmişdim. Avtobusdan düşəndə salmışdınız, arxalıcı çağırdım, eşitmədiniz. Yaxşı insanım yapız Günahlarım çoxdur Dərəzədə Ya da son mənə xəbərsiz İnanmırdım gələsən. Nə əcəb gəldin?
Bugün bu məsələ burada bağlanacaq. Özü də bir dəfəlik. Sən bir daha Aysun adını ağzı almayacaqsan. Ona hələ baxarıq. Ceyhun, mən sənin dediklərini çox fikirləşdim. Nə oldu? Nə tez yoruldun, ha? Uzanıb qalmışsan. Dur, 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 dur. Dərsimiz hələ təzə başlayıb. Bacardığın budur. Dolar. Yoruldun? İstirahat edirsən? Dur, dur. Dərsimiz hələ qurtarmayıb, dur. Pərviz. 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 Dur, dala.